Salitondan uduşlu lotereya kampaniyası artık başladı. Salito mağazalarından nəqd veya kreditle edeceğiniz her 300 manatlık alış ile uduşlu lotereya kuponları elde edin. 10 ədəd Grundig notebooku, 5 ədəd Grundig LED televizoru, 5 ədəd Bloomberg paltar yuyan, 5 ədəd Beko qab yuyan, 5 ədəd Beko soyducu, Salito Mebel'dən yataq otağı dəsti və ən nəhayət kampaniyanın əsas uduşu 3 ədəd Ford avtomobili sizin olsun. Yeni Ford Mondeo, Ford Fiesta və Ford Focus avtomobilini qazanma şansını qaçırmayın. Amma unutmayın ki, bu Focus deyil, əsl lotereyadır.